Şəninə söz çatmayan ən ali sultandır vətən. İftixar hissi ilə mən olduğum hər yerdə istinad edirəm. Yurdumun övladına ən ali atsandır vətən. Azmaram haqqın yolun, mən azmaram haqqın yolun, yüz dəfə düşdəm dumana, çün yurdumun övladına ən ali atsandı vətən. Yüksəlir, az yəfədim əlim, yüksəlir pərvaz edir, hər yanda artır nüfuzu. Çün Ramik kimi oğlanlar yetirmiş, azada tərlandı vətən. Yurdumun hər güşəsi sinəmdə məhkumdur, qardaş. Bir ürək, bir can, bütün bir Azərbaycandır vətən. Bütün bir Azərbaycandır vətən. Ayça! Öz elimin, öz yurdumun sefasına kurban olum. Öz elimin, öz yurdumun sefasına kurban olum. Ayranlık yüreğime lay lay çalan nevasına kurban olum. Koştu her gülümün, süsenimin, sümbülümün, kepezimin, göy gölümün, kepezimin, göy gölümün, havasına kurban olum, havasına kurban olum. Yollar uzak, yollar çetin. Benim güzel kardeşim, Ramik kardeşim, zirvelerde dayan metin. Vətən adlı məhəbbətin, vətən adlı məhəbbətin, cəfasına qurban olum, cəfasına qurban olum. Bir daha Ramik müəllimə salamlarımızı göndərməklə hərbi xidmətdə olan Yərməmməd bağı Lələ Qacı cavanlarına can sağlığı arzulayırıq. Allah onları pənahında saxlasın. Əskər bağlarımıza Allah qorusun. Və mən arzu edirəm ki, hərbi xidmətə oğul göndərən atalar sevə-sevə qələbə çalmış əskəri qarşılasınlar. Və oxşaya-oxşaya böyütmüş balalarına toy eləsinlər. Uzun yola çıxmışam, ana, uzun yola çıxmışam. Yol uzaqdan uzaqdır. Yer var istidir, bürküdür. Yer var şaxtadır, sazaqdır, xeyr-dua ver ana. Acı qatan olmasın iştahıma, aşıma. Sən yandır üzərini, duzu çevir başıma. Bir xətər toxunmasın, bir xətər toxunmasın mənim zehnimə, yandaşıma. Xeyr dua ver ana. Dünyanın göz yaşıdır, dünyanın göz yaşıdır, dizə can batdığın su. Bizi kövrək böyüdür, bizi qoçaq böyüdür, göz yaşı qatdığın su. Qoy bizim ruhumuzu qorusun, qoy bizim
ruhumuzu korusun, arkamca attığın su. Başı belalar çeken, bütün oğullar için, gariflere yar için, xeyr dua ver ana, xeyr dua ver ana, xeyr dua ver ana. Mən əzinəm gül dərirəm, mən aşıqəm gül dərirəm, yaz gəlib din gül dərirəm, bütün zərdabın salamın. Bütün zərdabın salamın, Ramik qardaşıma göndərirəm, gözəl oğlana göndərirəm. Baxırsan nədən canıma o düşər bu nazdan mənim. Doldur piyaləmi, doldur ver mənim. Onsuz xoşum gəlmir bəyazdan mənim. Mən onsuz da məstəm zəryadır gəlim. Qəmlər olub hər an mənim aləmin. Gəmlərin içində batıbdır gəmin, çıxardın dərindən dayazdan məni. Mən içəm mənim dostlar içən, ay bu Azər olduğunu bir düşün sən də. Ay Ramik, amandı sərhəddi qatar keçəndə. Doldur piyaləmi, doldur piyaləmi, arazdan məni. Johnny.